Azərpoçtun yenilənən Abşeron filialının açılışı olub. 24 poç şöbəsinin daxil olduğu filialda əsaslı təmirdən sonra əməkdaşların da sayı artırılıb, elektron növbə sistemi qurulub. Yenilənmə zamanı vətəndaşların təklif və müraciətləri də nəzərə alınan müştərilər burada daxili və beynəlxalq poçt göndərişləri, pul köçürmələri, kommunal ödənişlər kimi bir sıra xidmətlərdən istifadə edə bilərlər. Filial bank sığorta kimi qeyri-ənənəvi xidmətlər eləcə də biznes xidmətləri də təqdim edir. Növbə aparatlarının olmadığı halda bir də onlayn onlayn dedikdə biz yəni klassik kart üzərindən ödənişlərdə, nağdsız ödənişlərdə insanlarda çətinliklər var idi. Biz bugünkü günü bütün Azərbaycan bankları buraxdıq, yəni lokal Visa kartlarını qəbul edirik. Qısa zaman ərzində bizim lisenziya imkan verəcəkdir ki, biz xarici vətəndaşlar da İstənilən poç xidmətlərindən istifadə etdikdə artıq Visa sistemindən beynəlxalq kartlarını da istifadə edə bilsinlər.